Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva noyabrın 1-də İsmayıl rayonunda səfərdə olublar. Ölkə başçısı İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva ümumilli lider Heydər Əliyevin İsmayıl şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. İsmayıl rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov rayonda görülən abadlıq-quruculuq işləri barədə ölkə prezidentinə və 1-ci xanıma məlumat verib. Bildirilib ki, bu il İsmayılı şəhərinin Babək küçəsində ideya və üslub baxımından fərqli abadlıq işlərinə start verilib. Şəhərin Heydər Əliyev parkına aparan, uzunluğu 400 metrə yaxın olan küçəsindəki abadlıq işləri rayonun gənc rəssamlarının birgə ideyaları əsasında həyata keçirilib. Küçədə yerləşən həyətyanı sahələrin hasarları müəyyən hündürlüyə çatdırılıb. Divar üzlükləri təmir olunub. Hasar damlarına keramik rəngli dəmir örtük vurulub. Ümumi görünüşünə rəng qatmaq üçün darvazalar əlvan rənglərlə boyanıb. Divarların fasadında dekorativ pəncərələr, skamyalar, gül dibçəkləri yerləşdirilib. Yol boyu divarlar küçə rəssamlıq sənət nümunələri ilə bəzədilib. Bu il İsmayılıda daha bir dayanacaq da quraşdırılıb. Onu digərindən fərqləndirən cəhət sensor qapılarının və kondisionerinin olmasıdır. Şəhərdə aparılan abadlıq quruculuq işləri Heydər Əliyev parkında həyata keçirilib. Parkda atraksionlar, yeni trenajorlar quraşdırılıb. Bununla yanaşı yenidən qurma işləri çərçivəsində parkda yeni bəzək gül kolları və ağaclar da əkilib. Oturacaqlar yenilənib, işıq sistemi dəyişdirilib. Bu il şəhərin bir neçə küçəsinin asfaltlanması başa çatdırılıb. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva İsmayılıya səfər çərçivəsində Allahıc qəsəbəsində də olublar. Prezident və 1-ci xanım qəsəbəni gəzib, sakinlərlə söhbət ediblər. Biz adınızda sizə təşəkkür edirik. Gözəl Qarabağımızı bizə qaytardığınız üçün çox sağ olun. Çox sağ olun. Sizin hədiyəniz. Sağ olun. Çox sağ olun. Harun ölkələrinizdə. Çox sağ olun. Allah razı olsun. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva İsmayılıya səfər çərçivəsində Allahıc qəsəbəsində də olublar. Prezident və 1-ci xanım qəsəbəni gəzib, sakinlərlə söhbət ediblər. Sonra İlham Əliyev və Mehriban Əliyeva Allahıcdakı Bədöyün məscidində aparılan bərpa təmir işləri ilə tanış olublar. Prezidentin köməkçisi Anar Ələkbar məlumat verib ki, ötən müddət ərzində 1791-ci ildə inşa edilən Bədöyün məscidində və ətraf ərazilərdə Heydər Əliyev fondunun dəstəyi ilə bərpa təmir işləri aparılıb. Görülən işlər nəticəsində məscid orijinal formasına uyğun bərpa edilib. Məscidin minarəsi yenidən qurulub. Dəstəmazxana inşa olunub. Məscidin qadınlar üçün nəzərdə tutulan hücrə və şəbəkələri əvvəlki görünüşünə qaytarılıb. Onu da bildirək ki, Lahıcıda aparılan yenidən qurmuş işlər çərçivəsində qəsəbədə küçə döşəmələri, bulaqlar və eyvanların tarixi görünüşü də bərpa edilib. Ərazidə oturacaqlar, tullantı qabları, gül dibçəkləri, tarixi quruluşlu işıq rəyləri, küçə və abidə adları olan, eyni zamanda turistik obyektləri göstərən lövhələr quraşdırılıb. Görülən işlər turistlərin də Lahıcı olan marağını artırıb. Hər il bura gələn turistlərin sayında artım müşahidə olunub. Belə ki, 2019-cu ildə Lahıca 89 min nəfər turist gəlib. Onun da 37 minini xarici turistlər təşkil edib. Bu ilin sentyabrına qədər isə artıq Lahıcı 82 min turist ziyarət edib. Çox sağ olun, çox sağ olun. Daha sonra Prezident İlham Əliyev İsmayıl rayonunda başlanğıcının Muğanlı İsmayılı yolunun 17-ci kilometrliyindən götürən Baskal Sulut avtomobil yolunun açılışında da iştirak edib. Avtomobil yolları Dövlət Agentliyinin idarəetinin sədri Salih Məmmadov prezidentə görülən işlər barədə məlumat verib. Bildirilib ki, Baskal Sulut avtomobil yolunun inşası Prezident İlham Əliyevin ötən ilin yolunda imzaladığı sərəncama uyğun olaraq aparılıb. İki hərəkət zolaqlı yol 4000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirir. Baskal, Qıçatan, Tağlabiyan, Kəlfərəc, Zeyvə, Kürdüvan, Xankəndi, Mücü, Sərsürə, Kələzəvə və Sulut kəndlərini birləşdirən avtomobil yolunun uzunluğu 30,1 km, hərəkət hissəsinin eni isə 6 metrdir. Yol üzərində 4 körpü tikilib və zəruri yol infrastrukturu yaradılıb. Prezident İsmayıl rayonunun Hacı Hətəmli, Gideyli, Kürd Eldar bəyli avtomobil yolunda aparılmış işlər barədə də məlumat verilib. Qeyd edilib ki, uzunluğu 13 km olan bu yol uzun müddət təmir olunmadan istifadə edildiyindən və təbii amillərin təsirindən yararsız vəziyyətdə olub. Hazırda isə yol müasir səviyyədə yenidən qurulub. Dövlət başçısından Muğanlı, İsmayıllı, Qəbələ yolunun tikintisi barədə də məlumat verilib və Prezident İlham Əliyev Baskal Sulut avtomobil yolunun açılışını edib. İsmayılı şəhərində uşaq və ailələrə dəstək mərkəzinin yeni binasının da açılışı olub. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova bildirib ki, uşaq və ailələrə dəstək mərkəzlərinin yaradılması və inkişafı, yerlərdə icma daxili xidmətlərin və əhali ilə aparılan işlərin səmərəliliyinin artırılması baxımından uğurlu nəticələr verib. Uşaq və ailələrə dəstək mərkəzi modeli beynəlxalq təcrübədən öyrənilib və yerli vəziyyətə uyğunlaşdırılaraq Azərbaycanda tətbiq edilməyə başlanıb. Ailə,
Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin nəzdində 11 rayonda bu cür mərkəzlər fəaliyyət göstərir. Mərkəzlərin fəaliyyətinin əsas istiqaməti icmada risk qrupuna olan ailələrlə sosial işin aparılmasıdır. Belə ki, mərkəzlərin fəaliyyəti uşaqların internat müəssisələrinə düşməsinin, təhsildən yayılmasının, erkən nikah, məişət zorakılığı hallarının qarşısının alınmasından, yeniyetmələrin və uşaqların təhlükəli yaş dövründə problemlərinin araşdırılaraq onlarla psixoloji işin aparılması, uşaq və yeniyetmələr üçün asudə vaxtın təşkili və digər sosial problemlərlə bağlı qabaqlayıcı tədbirlərin görülməsi, eləcə də maarifləndirmə işlərinin həyata keçirilməsindən ibarətdir. Bildirilib ki, indiyə dək bu mərkəzə 10 minə yaxın müraciət daxil olub və bu illərdə 39 min İsmaillı sakini mərkəzin fəaliyyətindən bəhrələnib. Mərkəzin fəaliyyət istiqamətlərinə uyğun olaraq burada aktiv terapiya, psixoloq, loqoped, ünsiyyət terapiyası, fərdi məşğələ, sensor, sosial iş, kompüter, dərnək, təlim, konfrans otaqları, qadınlar üçün məşğələ otağı, su terapiyası üçün hovuz, asudə vaxtın təşkil məqsədi ilə ana uşaq klubu üçün zal və digər otaqlar var. Bundan əlavə yaxın rayonlardan mərkəzin fəaliyyətindən bəhrələnmək istəyən risk qruplu ailələr üçün də müvafiq şərait yaradılıb. Noyabrın 1-də İsmayıllı şəhər Natiq Behtiyev adına 6 saylı tam orta məktəbin yeni binası da istifadəyə verilib. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Məlumat verilib ki, 1984-cü ildə inşa olunan bu məktəbin binası ötən müddətdə heç vaxt təmir olunmadığından istifadəyə yararsız vəziyyətə düşmüşdü. Ona görə də Heydər Əliyev Fondrunun dəstəyi ilə məktəb üçün yeni binanın inşasına başlanıldı. 720 şagird yerlik yeni məktəb binası 5 korpusdan ibarətdir. Məktəbin nəzdində həmçinin bütün yaş qruplarının istifadəsi üçün nəzərdə tutulan STEM mərkəzi fəaliyyət göstərir. Mərkəzdə şagirdlərə praktik məşğələlər vasitəsilə elmi, texniki biliklərin gündəlik həyatda tətbiqi nümayiş olunacaq. Məktəbdə sinif otaqları, fizika, kimya və biologiya laboratoriyaları, informatika, hərbi təlim, tibb, əmək təlim otaqları, kitabxana, idman zalları, açıq idman meydançası var. Otaqlar zəruri mebel və avadanlıqla, həmçinin əyani vəsaitlərlə təchiz edilib.